Əmir Kazımov cəsur və vətənpərvər Azərbaycan oğluydu. O, 2-ci Qarabağ müharibəsi əsnasında öz mövqeyindən gizlin çıxaraq daha yaxşı döyüşə bilmək üçün xüsusi təyinatlı dəstəyə qoşulmuşdu. Buna görə də ailəsi 52 gün müddətində ondan xəbər ala bilməyiblər. Anası deyir ki, 52 gün onu hər gecə yuxuda şəhid olaraq görülmüş. Övladının cansız bədəni ondan imdad diləyirmiş. Ailəsi bildirir ki, şəhidin nəşi onlara təhvil verildikdən sonra şəhidi dəfn edərkən insan izdihamı ilə qarşılaşıblar. Bu isə onlar üçün övladları ilə yenidən fəxr etmə səbəbi olub. Atasının isə indi tək istəyi, qapısını döyən, şəhidi unutmadığını deyən birilərinin olmasıdır. Əmir Kazımov Əmir 2016-cı ildə oktyabr ayının 26-sında hərbi xidmətə çağırılmışdı. İlk günlərini Ballıqayda başladı hərbi xidmətə. Ballıqaydan müəyyən təlimləri keçdikdən sonra onu Goranboy rayonunun Tapqaraqoyunlu kəndinə göndərdilər. Haradasa bir ildə orada xidmət elədi. Bir ildən sonra onu göndərdilər Ağdama. Ağdama. 6 ay qalmış o 6 ay hissəni Ağdamda xidmət elədi. O 6 ay xidməti onun orada düşmən postu ilə onun 150 metr məsafəsi vardı. Orada onun dediyinə görə o vaxt onlar postda qaz saxlayırlar ki, seçkiyə görə ses gələndə xəbər tutsunlar. Amma onun əsgərlik yoldaşları var. O əmir heç vaxt danışmazdı da, öz əsgərliyindən heç vaxt danışmazdı. Əsgərlik yoldaşları bu sıran günlərdə dedi ki, əmir, o bizim düşmənlə postumuz vardı Ağdamda. Düşmənlə aramız bizim 25 metrə idi. O postun adını da dedilər, bilmirəm nə post idi. Amma əmir onu heç vaxt deməmişdi. 2018-ci ilin aprel ayında təxris olundu, oradan gəldi. Gəldi, sənətdən verdi, institutda hazırlaşdı. Təəssüf ki, qəbul ola bilmədi. O, lazım olan balı yığa bilmədi. Məsləhət olundu ki, bərbər kimi, bərbərlik sənətinə gələr. İki il bərbər kimi işlədi. İki ildən sonra müəyyən çətinliklər vardı, bunlar həll eləməkdən ötürü. Oradan çıxdı işdən. İşdən çıxdı, 85-55 taksi xidmətində operator işləyirdi. Bir ildə orada işlədi, haradasa çalışdı. Demək olar ki, kollektivin sevimlisi idi. Onların o iş yerindən tez-tez zəng vurub əlaqə saxlayırlar. Hələ bərbər olanda da orada da o yoldaşları, dostları, bugün sinif yoldaşları onun, o Şuvalanda oxuyub da məktəbdə oxuyub, 230 nömrəli məktəbdə oxuyub. Hər yerdən onun o dostları, tanışları hamısı gəlir, onunla maraqlanır, əlaqə saxlayır. Sentyabr ayının 28-i mən özüm də könüllü yazılmışdım. Bir tankçı kimi könüllü yazılmışdım. Əsgərlikdə tankçı olmuşam. Dedim, bəlkə mənim də bir rolum olar. Mən özüm də yazılmışdım könüllü. Çağırdılar məni. Dedilər, yox. Ondan sonra əmir dəvət elədilər. 29-u yola saldım əmiri. 29-u yola saldım. 29-undan o da getdi Ballıqayıya. 2 gün Ballıqayda qaldı. Sonra Ballıqaydan bir gün getdi Bərdəyə. Bərdədən də getdi bir gün Mingəçevirdə oldu. Mingəçevirdən də getdi. Oktyabr ayının 4-ü idi. Zəng elədi. Haradasa, hələ bu vədələr olardı. İkin yarısı, üç arası belə zəng elədi ki, sən demək, o halallaşırmış bizimlə, biz də bilməmişik. Onu sonradan bildik biz ki, bu uşaq halallaşıb bizimlə. O... Hə, zəng elədi ki, dedi ki, biz ata getdim də. Dedim, gedirsən, bilirəm, gedirsən. Amma ki, özündən müqayyət oldu. Dedi, ata getdim. Onu dedi, başqa heç nə demədi mənə. Ayın dövdü, oktyabr ayın dövdü, son dəfə onun zəngi oldu, ondan sonra onun zəngi olmadı. O birinci əsgərliyi də onun orada olmuşdu, ikinci də bu müharibə başlayandan oradan başladı. Döyüş yolunu oradan başladı, Naftalan tərəfdən başladı. Mən təqribi bilirdim ki, haradadır o. O birinci əsgərliyində də o 15 gündən bir posta çıxırdılar,
15 gün əlaqə saxlayırdı, 15 gün əlaqə olmurdu. Mən dedim, yağın bu postadır, postdan düşəcək, sonra zəng eləyər. 15 günü gözlədik, zəng gəlmədi. Gəldi, düşdü yarısı oktyabrın ayının 19-una. Oktyabrın 19-una 23-ünə necə gözlədim, gördüm ki, xəbər çıxmadı. Müdafiə Nazirliyinə, sonra başladım bütün bu hospitalları, müharibə zonasını. Oktyabrın 23-ündə, müharibənin o qızğın vaxtında mən cəhbə bölgəsindeydim. Getdim birbaşa onun döyüş bölgəsinə. Onu görən olmadı. Oktyabrın 10-u şəhid olmuş təmir. Sizin nə dedilər oradan? Bilmir, heç kim bilmir ki, haradadır. Yəni, necə ola bilər ki, öz postun məzgəri haqqında bir kanal yedir? Sonradan məlum oldu ki, könüllü şəkildə gedib, xüsusi təyinatlılara qoşulub. Könüllü şəkildə, üstündə də heç nə olmayıb, nə hərbi bilet olub, nə o boynlandı, bir kolu, o heç bir şey olmayıb üstündə. Demək, axtardım, oktyabrın 23-ü mən getdim, axtardım, tapa bilmədim. Gəldim, düz noyabr ayının 26-sı necə, mən hər gün axtardım onu. Hər gün bu rayonlarda, hospitallarda, daha DNT analizi vermişdim ki, tapılmağına görə. Amma tapa bilmədim. Noyabr ayının 26-sı bizə zəng gəldi, dedilər ki, biz əmir şəhid olub. Şəhid olub, tapılıb. Noyabrın 26-sı. Üstündən haradasa 4-dən bu yana hesablayanda 52 gün vaxt keçdi. 52 gün müddəti mən onu hər yerdə axtardım. Amma nə bir gördüm deyən oldu, nə də ki, bir tanıyan adam oldu. Qırmızı Aypara'ya gedmişdim, hər gün Nazirliyə gedirdim. Hər gün deyəndə ki, 2 gündən, 3 gündən bir gedirdim. Amma bütün günü bu hospitallarda, bu rayon yollandıydım, hər gün. Belə olurdu ki, 2 gün rayonda qalırdım. Gəlirdim, səhər gedirdim. Hər gün mən bu yoldaydım. Yəni ki, bu 52 gün müddətində, ayın 23-dən sonra mən onu hər gün axtarmışam. Ayın 24-ü də, noyabr ayının 24-ü, mən Bərdədə olanda, mən onun yanında dayanmışam. Orada olub nə şey, orada bir məsul şəxs ki vardı, o yerində yox idi. Mən zəng edim, onunla danışdım, əlaqə saxladım. Dedi, sən gel, mən özüm əlaqə saxlayıb deyəcəm. Sonra ayın 26-ci 2 gündən sonra zəng elədilər. Dedilər ki, şəhid olub buradadır. 27-ci səhər getdik götürmək onu, 27-ci səhər getdik götürdük, gəldik. 27-ci də Şağanda dəfn elədik. Sonradan məlum oldu ki, əmir xüsusi təyinatlılara qoşuldu, könüllü şəkildə. 6 nəfər olublar. Kim? Əmir də evdə dindar kimi böyümüşdü bu evdə. Quran oxuyan, namaz qılan uşaq idi əmir. Kim döyüşlərdə iştirak eləmək istəyir könüllü surətdə? 6 nəfər çıxmışdılar, onlardan da biri əmir olmuşdu. Əmir gəyib qoşulmuşdu xüsusi təyinatlara. O da pusquya düşmüşdü onlar. Onlar hamısı şəhid olmuşdu uşaqlar burada. O 52 gün müddətdə onu axtaranda mən Yevlaqda, Moqda girdim, baxdım, şəhiddən çəkdim, nəşinə. Mən 120 dən şəhid vardı orada. Orada tanınmaz haldaydı onlar. Ancaq sümükləri vardı, heç ət deyilən şey yox idi. Hələsi vardı, başı yoxdur, hələsi vardı, qolu yoxdur, qıçı yoxdur. Hamısı yanmış vəziyyətdə sümüklərdir. Mən də onun üzündən gedmədim, onu dalıyacaq ki, sabah mənim gözümün qabağında qalacaq həmişə. Dedim, gedib birdən belə bir şeylə rastlaşacaq. Kürəkəni göndərdim. Kürəkən gedib özü görmüşdü, götürmüşdü. Götürdü, gəldi Bakıya, oktyabrın 27-si idi cümə günü. Dəfn elədik, nə bilim, Şağanın kəlləsi, orada yolun qırağını düz qapıyacaq, insan səliyirdi. Mənim yuxuma şəhid olduğu gün gəlib, vırılan günü gəlib o. Mən o yuxuda gördüm, maşının üstündə, o tank, demək, BT-nin üstündə olub sonuncu dəfə. O səslər var məndə də, döyüş yoldaşları, heç kim qalmayıb. Amma o bir nəfər tanıdı orada. Onun səsi də var məndə, danışdı. O BT-nin üstündə gedib, demək, ayın dördü. Bunlar gediblər, postu təhvil götürüblər, oradakilər çıxıb. Çıxıb, həmin adam tanıyıb onu oradakı. Ki, deyə bilmirəm, şəhiddir, sağdır, amma dördü mən onu gördüm orada, talışda.
Ondan sonra Talışdan keçiblər Su Qovuşana. 3 dəfə, 4 dəfə döyüşlərdə iştirak edib. Orada da şəhid düşüb. Şəhid düşüb, nəşi qalmışdı, neytralda qalmışdı, çıxarda bilmədilər. Biraz geç çıxartdılar. Birinci ateşkəsiydi. Birinci ateşkəsiydən qaldı orada. Oktyabrın ayının 26-sı verildilər bizə. Medallarla vətən uğrunda veriblər, Su Qovuşanın azad olması uğrunda. Bir də cəsur əsgər təltif olunub. Yine ehtiyacımız olan şeydir ki, qapımız da gülsün. İçəri kimsə gülsün ki, bu uşaq yaddan çıxmır. Ehtiyacımız buna da bugünkü. Yuxunu danışırdım heç sizin üçün. Həmin gecə, ayın bir məmləkçəsi idi, gördüm o şəhid olduğu yuxunu. Gördüm, maşında gedirik iki nəfərik. Vırdılar bizi. Maşını vırdılar, vırdılar. Demək, düşdük bir dərin quyunun içinə. İndi başağı gedirik belə quyuya. Gedə-gedə deyirəm ki, yaxşıdır ki, quyunun içində su var, əzilməyəcək. Yani sonra da özüm-özüm ayıldım, dedim ki, su aydınlıqdır da, nə olur, nə var ki, Allahın köməyinə heç nə olmaz. Amma siz demək, uşaq ucaya şəhid olunmuş həmin momentdə. Ondan sonra mənim daha yuxuma gəlmədi. Bir də bu axırlarda əhiyyə gecələri vardı. Gəldi, yuxuda gördüm ki, gəldi, girdi. Boylandı oradan qapıdan, baxdı, evə baxdı. Dedi ki, qucaqladı məni, görüşdü, dedi ki, dedim, ha, bilirim gələcəksən. Görüşdü, ayıldım. Demək, müraciət eləmişəm, Xəzər rayon icra hakimiyyətinə müraciət eləmişəm. O şəhidin, əmrin adını əvvələşdirilməsi ilə bağlı. Demək, bu yaşadığımız küçəyə, onun yaşadığı küçəyə adının verilməsi. Bir də bizim kəndin klubunun adını onun verilməsindən ötürü. Başçıya Elşən Salahova müraciət eləmişəm. Hələ ki, bir nəticəsi yoxdur. Hələ deyirlər ki, gözləyin. Şəhid olan dövrdə küçəni istədim. Amma bu son vaxtlar mənim onunla görüşüm oldu. Hardasa ayda bir dəfə biz görüşürük də. Elşən müəllimlə, sağ olsun. Elşən o görüşdə dedi ki, biz hələ heç kimə ad verilmir Bakı ərazisində və gözləyin. Ad verilən kimi qeyd elədilər, bilmirəm. Sonra, hamısını özüm eləmişəm, hamısını özüm eləmişəm. Heç kimi deyil, heç nəyə ehtiyacım yoxdur. Heç vaxt mən kömək ummuram onlardan da. Bu yaxınlarda görüş oldu. Silahlı Qüvvələr günü o medalların təqdimi olunanda Xəzər rayonu iki dənə millət vəkili vardı. Biri Rauf müəllim deyil, biri də Soltan müəllim. Onlar heç biri burada olmuyor. Mən Soltan müəllimə yaxınlaşdım, dedim bizim deputatımız Rauf'dir, amma Rauf bizlərlə bugünkü o bir dəfə də olmayıb. Amma mən sizi dəvət edirəm, siz gələrsiniz. Elşən müəllim gəlməli idi bizə, ayın 4-dün idi. Sonra məzuniyyətə çıxacaqdı. Dedim, Elşən müəllimlə bir yerdə gələrsiniz bizə. Gələrlər, ola bilər ki, neysə işləri var. Biz əvvəlcə müraciət adiyyatı orqanlardan yaşat fondu gəldi ki, neynəyik sizin üçün? Dedim, eləyə bilərsiniz, evi təmir eləyin. Mən bilirdim ki, heç kimi etsin eləməyəcək. Sonra zəng edirlər, dedilər ki, yox, bizdən o səlahiyyət alındı, bizim gücümüz çatmır ona. Bir şey qaldı hələ. Sonra Heydər Əli fondu gəldi, dedi, neyiniyim? Dedim ki, sənətləşmə işini düzəldim mənim. Eləyə bilərsiniz, hələ. O da hələ getdi. Axırda fövqəladə gəldi, neyiniyim? Dedim, evin damını deyişim də, neyiniyəcəksiniz fövqəladəsiz də? Yox, heç nə yoxdur, heç nə yoxdur. Hamısını özüm eləmişəm. Yəni, heç gözləmirəm də. Bilirəm ki, amma eləməlidirlər. Amma heç hamısı deyirəm ki, bu yanına bu küçənin adı verilsin, kluba adı verilsin uşağın ki, əbədirləşsin də, atlar yerdə qalmasın. Çünki bu uşaqlar, nə bilim, öt canlarından keçdilər bu torpağın üstündə. Hamımızın borcu deyə bu torpağın üstündə kim yaşayırsa, hamısının borcudur ki, anısının, bacısının, vətənin namusunu qorusun. Yani, bunlar canlarla, qanlarla öz namuslarını qorudular. Onların adı da yerdə qalmamalıdır. Həmir mənim yeganə oğlum olub, evimin ilki olub. İlk budağım olub Əmir mən. Əmir çox sakit. Çox mehriban,
üzü gülər. Çox həyat dolu bir uşağı idi Əmir. Əmir həmişə, mənə birinci çağıranda həmişə anam çağırırdı. Əmir o qədər mehriban, o qədər üzü gülər, o qədər zarafatçılıydı. Sözün düzünü danışan, Əmir heç vaxtı yalan danışmırdı. Əmirlə elə bir Əmir dərsdən gələndə, içəri girəndə elə bir yüz kimsə necə olurdu. Evin elə bir daşı divarı da gülürdü. Daşı divarı da evin elə bir sevinirdi. İndi Əmir 9 aydı yoxdur Əmir. Bizim bütün qolumuz, qanadımız da sınıb Əmirlə. Əmir əskər olanda mən 52 gün Əmiri yuxuda gördüm. 52 gün, hər gün, hər gün mən yuxuda görürdüm Əmiri, ancaq. Elə bir Əmir şəhid olub qalmışdı, neytralda. Mən elə yuxuda gördüm, deyirdi mənə ki, anam, at edinə mənə gəlsin, bu cəhənnəm əzabından qutarsın. At edinə gəlsin, mənə bu cəhənnəm əzabından qutarsın. Deyirdim, ay Allah, bu nə yuxudur? Yatırdım, sonra deyirdi ki, gördüm ki, çörək istəyir. Bilirdim ki, Əmir acdı. Əmirin acdıq adamı yox idi. Arıq uşaq idi, çəlimsiz. Amma o qədər böyük ürəyi var idi ki, uşağı. Sonra bir də xəbər tutdum ki, Əmir 4 dəfə döyüşə girib. Dedim, ay Allah, bu arıq uşaq, bu necə 4 dəfə döyüşə girə bilər? Axırıncı dəfə, ay, 4-ü danışanda. Oktyabrın 4-ü danışanda qeyd etdi ki mənə ki, anam götürüb mənim telefonumu işlədərsən də. Dedim ki, yox, ay Əmir, neynirəm mənə telefonu? Dedi ki, yox, götür işlə. Dedim, yox, ay Əmir, ürəyimə pis gəlir. Qoy, gələrsən səhər salamat evə, ata sənə üçün təzəsini alar, onu sonra bağışlayarsan o telefonu mənə. Dedi, yox, götür işlə, hətlə, mən neynirəm, buradayam da, onsuz da. Elə bu, onu üçü dedi mənə. Sonra təzdən 4-ü zəni vurdu. Qeytdi mənə, dedi ki, bəs şeydir, anam, mən gedirəm. Bəs biz gedirik, dedim, hara gedirsən, ay Əmir. Dedi, hə, yox, heç nə demədi. Qeytdi, dedi ki, bəs biz gedirik. Dedim, ay Əmir, özümüzdən mıqayt edir. Biz, ay Əmir, biz evdəyik. Əsas sən özündən mıqayt ol günə. Əmir elə bir 52 gündən sonra tapıldı. Noyabrın 26-sı. İndiki kimi yadımdadır ki, bizə elə bir kəndimizin axundu gəldi, zəni vurdu, dedi ki, bəs Əmirdən xəbər var. İnansız Allaha ki, heç o dəqiqələrinə qədər mən gözləmirdim. Çıxıb bayırda deyəm, gözləyirdim qapıda ki, indi həci gələcək, nəsə bir söz deyəcək. Bir dənə o yadımda qaldı ki, soruşdum ondan ki, bəs Əmirdən nə xəbər var? O baxdı mənim gözümün içinə, saldı başını aşağı. Bir dənə bərk-bərk, həddən ziyadə bərk qışqırmağım yadıma gəlir ki, ay Əmir qışqırdım. Sonra da heç nə, Əmirin üçünə qədər mənim daha sonra heç nə yadıma gəlmədi. Onun çox böyük bir arzusu var idi ki, özünü bərbər salanı olsun. Çox. Atası demişdi ona ki, biraz mənə yola ver, möhlət ver. Mən sənə üçün salon alacağım. Əmir zarafatçılı idi. Güldürməyi, zarafat eləməyi çox xoşlayardı. Həmişə sataşardı mənə, qıdırlayardı məni. Ya boynuna mindirərdi məni. Arada kitab oxumağı xoşlayırdı. Arada mən də gedib oxuyardım onunla, yanında uzanardım. O yatanda arada gedib onu gizli-gizli baxardım da. Biz bir otaqda qalırdıq. Mən gecə dostlarının yanına gedirdi də. Mən o yatmırdım. Gözləyirdim ki, onun ayaq səslərini tanıyırdım. Pəncərədən eşidirdim ki, bilirdim ki, artı Əmir gəlir. Ondan sonra gözlərimi yumurdum ki, yatmışam. Narahat olmasın o da. Hə,
həmişə yerinə girəndə ya da su istəyərdim əndən. Qapının ağzında su kasını asırdı. Həmişə mənə nə istədiyəndən deyirdi ki, nə olar ver də mənə bunu. Mən də ona deyirdim ki, mənə nə olar demə, mənə əmr elə. Mən onu eləyəcəyəm usta. Əmir o qədər sataşardı adama. O qədər təmizkar idi ki, o mehribançılığını sevərdim, onun gülüşünü, zarafatlarını, xatirələrini. Onun üçün darxanda yaş şəkillərinə baxıram, sesini işitmək istəyəndə videolarına baxıram. İki dəfə danışmışdım onunla. Əmşə mənə deyirdi ki, dərslərini yaxşı oxu. Əmşə mən dərslərimdə hansısa bir fəndə çətinlik çəkəndə gedirdim Əmrin yanına. Əmir, bunu necə eləyim mən? Köməkli eləyərdi mənə. Başa salardı mənə. Onun ən böyük arzusu gəmidə oxumaq idi, gəmiçi olmaq idi. O gəmiçi olmaq istəyirdi. Oyun oynayanda, həmişə cığalçılıq eləyəndə mən ağlayırdım. Ya bilmədiyimiz bir oyunu mənə başa salardı. Riyaziyyatdan dərslərimdə kömək eləyərdi. Onun üçün çox darxıram. Yanımda olsa qucaqlayardım onu. Ən birinci onu qucaqlayardım. Yuxularımda da hər dəfə onu görəndə ondan soruşuram ki, biz səni görmədik, sən necə şəhid oldun. Həmişə mən yuxularımda qucaqlayar.